Salam, əziz uşaqlar, xoş gördük hamınızı. Bugünkü mövzumuz verbal informasiyanın qeyri-verbal şəkildə ifadə olunmasıdır. Biz informasiya haqqında artıq məlumat vermişdik. İnformasiyanın hansı ötürülmə formaları olur bu barədə danışmışdıq. Bugün biz sizinlə verbal informasiya haqqında danışacağıq. Verbal informasiya bildiyiniz kimi söz vasitəsilə ötürülən informasiyadır və verbal informasiya da iki şəkildə, yəni şifahi və yazılı şəkildə ötürülür. Verbal və qeyri-verbal informasiya adətən bir-biri ilə yanaşı gedir və bir-birini dəstəkləyir. Məsələn, şeir kitablarında şagirdlər üçün müxtəlif şeirlər veriləndə adətən əyanilik təmin olunsun deyə müxtəlif şəkillər də verilir. Və biz hər hansı bir informasiyanı, nağılımı və yaxud hekayənimi, əsərimi oxuyuruq və onun yanındakı illüstrasiya həmin sözlə verilməyən informasiya özündə əks etdirir. Məsələn, siz indi bir şeir görürsünüz, kiçik yaşlı uşaqlar üçün yazılmış şeirdir. Şeir belədir. Topu küçəyə atma, onun dalınca qaçma, qalar təkər altında, nə edərsin sən onda? Və həmin bu şeirə verilən illüstrasiya diqqət yetirəndə biz görürük ki, avtomobilin yüksək sürətlə gəlməsini və əyləci basması onun təkərlərinin altından çıxan palçıqdırmı və ya tüstünmü o informasiyanı bizə verir. Və uşaqların arxadan narahat-narahat topun dalınca qaçması onların üzünün siması, üzünün simasındakı o narahatlıq yenə də bizə o informasiyanı verir ki, vəziyyət çox təhlükəlidir və bunu etmək olmaz. Gördüyünüz kimi illüstrasiyada verilən qeyri-verbal informasiya şeiri tamamlayır və onu dəstəkləyir. İndi isə biz sizinlə sözlü şəkildə verilən informasiyanı necə qeyri-verbal informasiyaya çevirə bilərik, bununla tanış olaq. Mətnimiz belədir. Qız qalası Bakı şəhərində Xəzərin sahilində yerləşir. Tarixi abidə 12-ci əsrdə tikilmişdir. Memarı Məsud Davud İbn Hüseyn olmuşdur. Abidənin hündürlüyü 28 metr, divarın qalınlığı 5 metrdir. Birinci mərtəbənin diametri 16,5 metrdir. Qala müdafiə məqsədi ilə tikilmişdir. Əgər biz buradakı informasiyanı yarı verbal və yarı qeyri-verbal şəkildə məlumat vərəqinə çevirsək, təqribən belə bir məlumat vərəqi əldə edə bilərik. Gördüyünüz kimi Qız qalasının Bakı şəhərində, Xəzərin sahilində yerləşməsi xəritədə qeyd edilmişdir və xəritədə Bakının göstərilməsi, Xəzərin sahilində yerləşməsi açıq-aydın görünür. Digər hissələri cədvəl şəklinə salınmışdır. Memarının Məsud Davud olması, qalanın hündürlüyünün 28 metr olması və digər informasiyalar məlumat vərəqində göstərilmişdir. Və yaxud da ki, biz hər hansı bir informasiyanı adətən diaqrama çeviririk ki, adətən bu statistik informasiyanın ötürülməsi zamanı olur ki, bu informasiyanın alınmasını daha da asanlaşdırır. Məsələn, belə bir mətnə baxaq və onun qeyri-verbal informasiya necə keçirilməsinə diqqət yetirək. 2015-ci ildə məktəbin 1-ci, 11-ci sinif şagirdləri arasında keçirilmiş anket sorğusu nəticəsində müxtəlif təhsil səviyyələrində təlim nailiyyətlərini səviyyəsi müəyyənləşdirilmişdir. Təsəvvürün aydın olması üçün digər illərdə əldə edilmiş nəticələrin müqayisəli cədvəli təqdim olunur. Gördüyünüz kimi, müxtəlif rənglərlə 2013, 2014 və 2015-ci illərdə təhsil səviyyələrində müxtəlif fənlər üzrə hansı irəliləmənin və ya geriləmənin olması öz əksini tapmışdır. Qeyri-verbal informasiyanın oxunulması aydın olsun deyə rənglərin hansı informasiyanın daşıması haqqında əlavə məlumat verilib. Belə ki, göy, qırmızı və sarı sütunlarda verilənlər aşağıda illərin olduğunu göstərir. Diaqramın hündürlüyü isə müxtəlif illərdə ana dili, riyaziyyat və xarici dili fənlər hansı dinamika ilə inkişaf etdiyi və yaxud əksinə bu inkişafın azalması əyani şəkildə bizə göstərilir. Bu, verbal şəkildə verilmiş informasiyanın qeyri-verbala çevrilməsidir. Əziz uşaqlar, bugünlük bu qədər. İnformasiyalardan düzgün istifadə edin. Sağ olun, salamat qalın.